Gün ərzində ancaq pendir və lavaş yeməklə arıqlamaq mümkündürmü? Bəli, təəssüf ki, bu mümkündür. Niyə görə təəssüf ki deyirəm? Çünki bu metodlardan istifadə edib arıqlayan insanlarda, bəli, çəki itkisi baş verir. Ancaq çəki itkisi ilə paralel bu insanlar çox şey itirirlər və itirdikləri ən başlıca şey sağlamlıqları olur. Bu istiqamətdə qidalanan bir insan heç vaxt gündəlik nə protein, nə karbohidrat, nə də ki sağlam yağ normasını almayacaq. Və bu problem uzun müddət davam etdikcə, yəni bu tip diyetləri uzun müddət etdikcə, monodiyetləri, bu insan sadəcə xəstələnəcək və çox ciddi problemlər olacaq. Ona görə də bax belə şeylər etməklə arıqlamağı seçməkdənsə balanslaşdırılmış sağlam qidalanma ilə, gözəl tərəvəzli salatlarla və ət və yaxud da ki bunun kimi məhsullarla qidalanmağı seçməlisiniz.